abrdan sosiyemdə fonda nətrik təbəssümə çalışarkən, korrupsiya ilə çıxarılmış insan və bu insan e, sonda öz həyat yollaşımını elə sağlamış bir insanın gətirib e, qoyublar səbərlə məşhəd e, xəstəxanasına xas maliyyə işləzi direktoruma bildirdiyim şeyi, cənab prezidentinlərə 5 də medal təqdim edib, o isə mənə və mənə verilən medalları və məni təqdir etdi. Qaramızdan müraciət edən ikinci Qaraqoylu Abuş İsmayilov bildirir ki, o 1 ildir ki Sabraverdiyanov mərkəzi xəstəxanasında müavizəçi işləyir. O deyir ki, xəstəxananın maliyyə işləri üzrə direktor müavini Bayram Mikaylov onun pulsuz işə düzəldiyi üçün Onu narahat edir və pul verməsini istəyir. O buna etiraz edərək qarabaqqası olduğunu deyib və cavabında isə həmin şəxs onu və aldığı medalları təqdir edib. Şikayətçi əlavə edir ki, direktor müavini illər öncə korrupsiya faktı ilə işdən çıxarılıb və daha sonra Satlı rayon məşğulluq idarəsində işləsə də, orada vətəndaşla etik davranış qaydalarını pozduğu üçün işdən çıxarılıb. İndi isə həmin şəxs Sabirabad rayon mərkəzi xəstəxanasına direktor müavini vəzifəsində çalışır. Qazimiz kanalımız vasitəsilə ölkə rəhbərliyinə və digər qurumlara müraciət edərək bu şəhər ciddi baxılması və tədbir görülməsini xahiş edir. Daha ətraflı videosu yətdi. İkinci Qarabağ qəssiyə. Müharibədən qayıtdıqdan sonra Sabraodran mərkəzi xəstəxanasına işlən təmin olunmuşam və artıq 1 ildir ki, həmin xəstəxanada müalicəsizə çalışıram. E, i̇şlədiyim müddətə təsbiri problem baş verməyib. Ay, artıq 6 aydır ki, o xəstəxanada müalicəsizə çalışırdım. Ora yeni gəlmiş Bayram Köldovat da bir ey korrupsiyadır. Yəni bundan əvvəl Bayram Mikaylov e, xətalar arasında e, sosial media fonunda dəstəyərkən korrupsiya halları ilə çıxarılmış. Sonra isə e, Saltıray məşğulluğunda bir ağsaqqal kişinin şəhər etik dağılanış qaydasını pozduğuna görə işdən çıxarılmış və Saberaldan Sosial Müdafiə Fonduna direktor vəzifəsində çalışarkən korrupsiyayla çıxarılmış insan və bu insan sonda öz həyat yolaşım belə təq sağlamış bir insanı gətirib Qobradla Saberal mərkəzi xəstəxanasına maliyyə işləri direktoru məvini. Bu insan gələndən ə, mənim günümü qara elib, gələndən məndən pul tələb edib, incidir. Bilirəm çıxmaqla təmanniətə gəlmişəm. Mütəfəllərləzə bildirmişəm ki, mənə sizə də verəsi imkanım yoxdur. O isə e, mənə deyib ki, mənə daxil değilsən, qazısan. E, mən ona bildirdim ki, cənab prezidentin mənə 5 də medal atayib edib. O isə mənə və mənə verilən medalları və məni təqdir etdi. Halbuki e, həmin medalların e, üzərində Azərbaycan Respublikasının 3 ürəkli şanlı bayrağı var. Bu insan e, Azərbaycan bizim bayrağımızı, mentalitetimizi təqdir etmiş bir insandır. Bayram Mükalov haqqında e, bütün e, adəti or orqanlara e, məlumat vermişəm. Bayram Mükalov haqqında hələ kəs kimi tədbir görülmür. Bayram Mükalov e, gəldiyi müddətdən e, düz e, 100-ə yaxın işçini işdən çıxarıb, e, 100-ə yaxın işçi işə gətirib. Əm burdan da belə qənaətə gəlirsiniz ki, e, təbii ki, Bayram Mikaylov e, bunları təmandası olaraq götürməyib. Məndən e, bir qazidən belə pul tələbilən insan indi sıravi vətəndaşdan e, nə tələb edir? İndi Allah bilsin. Mən indi bunu işə, işdən azad olanların siyasəti. Bu isə işə şəqabül olanların siyasəti. Mən burdan eee Dana prezidentimizə, Dana e, Camran Əliyevə, Mehrman xanımə, ADAT-a qurumlara səslənirəm. E, bayram müqavilə haqqında ciddi tədbir görülsün. E, bir ölçü götürülsün. Bayram müqavilə bildirir ki, e, mənə heç kim əsin eləyə bilməz. E, Vacib işim olduğu üçün icazə aldım. E, Bayram Mikaylov bizim şöbə müdirinin yanına çağıraraq bildirir ki, sən sıxışdırıb sən ona necəcə verməsən bu insan məndən əl çəkmir, bu insan məni can qəsd gətirib, bezdirib, intihar etməyə gətirib çıxardı. Yeni e, maşın alıb, maşınında e, xəstəxanə dövlət maşının nömrəsini açaraq öz e, maşınına bağlayıb 10 OL 49 nömrəli maşını e, plakasını ataraq 54 AA Volga 66 nömrəli maşının plakasını bu üstünə bağlayıb. E, bağlamaqda məqsəd odur ki, e, dövlət maşınına e, 500 manatlıq talon ayrılır, benzin talonu ondan istifadə edir. Bu insan dövlətin malı məlum məlumdir. Bu bayram müqavilə haqqında e, ciddi tədbir görməyin xahiş edirəm. Qeyd edək ki, səsendirilən fikirlərə görə Doğru TV məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini şıqlandırmağa hazırdır.